Çekeriz. Gelin hamız oda alkışlayalım. Çara. Şahta. Mən eşitmişəm ki, burada çox istedadlı uşaqlar var. Şəhərlər, vahdılar, rəqslər bilirlər. Şəhər ağ, şəhər ağ. Ağ şəhər ağ, şəhər də qara. Əlmət edər hər bir şəhər, şəhər ağ, şəhər ağ. Aferin, mənim qara. Mən qətər yalır, bilirsən, bu torpaqları sevir, canı istəyir, qarmaqdan əzm çoxur. Yürüb kimi birləşər biz, gəncə tərtək öz qazan, qaşıma kimi əməzəcək, qarmaq mənəm çək. Aferin, mənim bana. Aferin, gəlin alqışlayalım, alqışlayalım. Kim bizi şiir deyəcək? Gəl görək, adın nədir? Əlində olar, gəl. Danış, şaxta baba da eşitsin, danış görək. Mən də. Səslənir. Aha, de görək. Səslənir. Hansı bir evə getsin? Hansı evə getsin? Qoyar. Hansı evə getsin? Şərmət edər hər şey uşaq. Hörmət edər. Hər bir uşaq. Bə, oxu. Uşaqlar bax. Hörmət edər hər bir uşaq. Hədə oxuyam. Yolkanın budaqları, yanır çırçıraqları, Şaxta baba gəlib deyir, çağırır uşaqları bir əl çağırır. Yaxşı, gəlin, bu Aferin. Sən gələndə elə bir avcılamsız təzəli Yolkamıza qəl alan ələ Gəl oluyak əl ələ Sən gələndə təzəli Avcılamsız elə bir Yolkamıza qəl ələ Gəl oluyak əl ələ Adı nədir, adı nədir? Adı nədir? Zəhriyə el salın. Sən bir belə buyur, bıraqsa, buyur, belə sən də. Sən bir gəzarsan, yoxa, kezdə gəzir, soraq. Qoşulub, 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 Oğlunun qardaşı olaraq, ağlama şey, qarası. Qısının qarşı olaraq, ağlama şey, qarası. Oğlunun qardaşı olaraq, ağlama şey, qarası. Döşünə daş qalla, cüz, ağlama şey, qarası. Qoy, qıyma. Qıyma dolunur. Ağlama şey, qarası. Gələn, lütfək. Gələn, lütfək. Gələn, lütfək.
Gözel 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 kıyımda kaynağım var. Benim gönlüm dolmuşsa da sende gözler kaynağım var. Aferin. Saçları ak, saçlarım ak, saçlarım ak. Her şey mi geçsenle kalan? Bunu niye koşmuşsun? Her şey mi geçsen kalan? Ölmek için her dışam, sakta baba, sakta baba. Aferin, aferin. Valla bir el çalın, el çalın. El çalın, el çalın. Yeah.
sen yolkan yanım boşaldın, hediyeler ona verirsin. Baba, orada şeyler şekilde düştü. Üzül. Burada hamza kızlar için değil, ben bu sıra geldim. Hamza kızlar için. Al bu da burada da. Burada alın mı? Ey böyle, ey böyle. Ellerden şu anlığı alın. Hayır, kan yanında da düştü. Ben çakta bu da düştü. Hamza çakır da düştü, çakır. Paylaşacak da var mı? Paylaşma yani. Tebrik ederim. Kızlara kaçtırmayın, kızlara kaçtırmayın. Sana verdim. Alın. Kendim de hemen şimdi. Ben de.